Ermənilər bizim qəsdən şəhər və kəndlərimizə hücum edirdilər ki, bizi diyandırsınlar. Biz onların istədiklərini etmədik. Biz heç vaxt heç bir kəndə və ya şəhərə zərbə endirmədik. Bunu Prezident İlham Əliyev ADA Universitetində Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı konfransda çıxışı zamanı bildirib. İkinci Qarabağ müharibəsi zamanı, sizin də dediyiniz kimi, onların bizim şəhər və kəndləri necə bombalaması beynəlxalq birliyin gözü önündə idi. Təkcə balistik raketlərlə deyil, onlar bizi artilleriya və mina atanlarla hər gün bombalayırdı. Kiçik şəhər olan Tərtər şəhərinin üzərinə 16,000 bomba atılmışdı. Onlar hətta dəfn mərasimini bombalayaraq bir ailəni qətlə yetirmişdilər. Onlar Bərdəni, Naftalanı bombalayırdı. Naftalanda onlar 5 adamdan ibarət ailəni öldürmüşdülər. Onlar qəsdən bizim şəhər və kəndlərimizə hücum edirdilər və düşünürdülər ki, bunu etməklə bizi dayandıracaqlar. Biz eynisini etmədik. Biz heç vaxt heç bir kənd və ya şəhərə zərbə endirməmişdik. Biz yalnız Xankəndidə yerləşən hərbi obyektlərə zərbələr endirirdik. Lakin bunlar hərbi obyektlər idi. Gecə vaxtı Gəncə şəhərinə qarşı ballistik raketdən istifadə edilməsi bu, onların barbarlığını açıq aydın nümayiş etdirirdi. Çünki bu ballistik raketin hədəfi var idi. Onun yaşayış yerinə düşməsi təsadüfi deyil. Bu, insanların yatdığı, gecə vaxtı həyata keçirilən hədəfə alınmış hücum idi və bu bir dəfə yox, bir neçə dəfə baş vermişdir. Bundan sonra onlar nə etdilər? Onlar dedilər ki, bunu onlar etməyiblər. Rəsmi olaraq, erməni rəsmiləri dedilər ki, bunu ermənilər etməyiblər. Onda bunu kim edib? Kim? Biz özümüz? Siz yəqin bilirsiniz ki, onlar hətta Xocalı soyqırımına görə günahı bizim üstümüzə atmaq istəyirdilər. Onlar hekayələr uydurur və beynəlxalq birliyi inandırmağa çalışırdılar ki, azərbaycanlılar özləri Xocalıda günahsız insanları qətlə yetiriblər. Onlar Toçka U və Elbrus raketləri ilə bağlı da eynisini də ediblər.